Bu uşağı bu cür mən saldat yola salmışam. Bütün bax yoldaşları, deyə bütün ailə, hamısı bu uşağı bax belə yola salmışıq. Şərəflə, şöhrətlə bu uşağı yola salmışıq ki, mən onu gülə-gülə yola salmışam ki, təəssüflər olsun ki, bu gün də ağlaya-ağlaya türmə qarşısında dayanıram. 2017-ci ilin 4 avqustunda Ensaylı hərbi hissədə 2 nəfərin ölümü ilə nəticələnən insident baş verib. Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Xaqani Poladzadə təqsirli bilinib və o 17 il müddətinə azadlıqdan məhrum edilib. İstintaqa görə Xaqani ilə Maxa Şahin Əhmədov yola getməyib və Xaqani hadisəni qəsdən törədib. Ailəsi isə iddia edir ki, övladı şərlənib və hadisə örtbasdır edilsin deyə oğlunun boynunda qalıb. Ailəsinin iddiasına görə 2017-ci ilin 4 avqustunda Maxa Şahin Əhmədov əsgər Vahid Mustafayevi özü ilə apararaq postdan kənarda içki məclisində iştirak edib. Qayıdan zaman isə posta dayanan əsgər Xaqani Poladzadə şifrəni soruşub. Cavab verilmədiyini görərək əvvəl havaya xəbərdarlıq atəşi açıb, daha sonra isə 3 güllə istifadə edərək qarşısındakı 2 hərbiçini güllələyib. Nəticədə Maxa Şahin Əhmədov və əsgər Vahid Mustafayev ölüb. Ailəsi istintaqın düzgün aparılmadığından şikayətlənir. Onların istintaqdan tələbləri var. Bizim əsas tələbimiz qəbirlər açılsın, ölənlərin qidası yoxlanılsın, hansı qida ilə, yəni erməni mənşəli qidadır, Azərbaycan mənşəlidir, bu yoxlanılsın, onların dəymiş güllənin hansı avtomatdan dəydiyi məlum olunsun və o cümlədən 3-cü rumkanın yiyəsi ortaya çıxsın. Kimdir? Maxenin telefonu Azərseldən rəsmi sürətdə danışığı çıxarılsın və avtomat istintaqdan gizlənmiş avtomat üstün örtbasdır elədikləri avtomat ortaya çıxarsınlar görə bu avtomat kimə məxsusdur? Nə üçün bəs bunu? Əgər bunu Xəqani Poladzadə öldürmüşdüsə, avtomatı niyə gizləyirdilər? Burada nə deməli maddi maraq vardı. Demək bunların marağı var idi. Nə qədər sağ. Xaqani Poladzadənin əmsi oğlu deyir ki, hadisə baş verəndən sonra onun olduğu hərbi hissəyə gələrək hadisəni qəhrəmanlıq kimi təqdim ediblər. Və bu hadisə baş verən zaman bizə gəldilər, yığdılar obşi hamını. Yəni belə bir söz dedilər ki, əsgər, yəni parollaşma sisteminə düzgün riayət olunsun. Qarşı neytral zonadan gələndə parolu bilməyiblər və əsgər 2 nəfər güllələyibdi. Və hətta belə bir söz dedilər ki, yəni belə bir hadisə olarsa, belə bir hadisə təkrarlanarsa, siz də qorxmayın, həmin əsgər kimi cəsarətli olun. Postuvuzu qoyub qaçmayın. Və orada da belə bir məlumat verir ki, bu əsgər mükafatlandırılar 15 gün məzuniyyətə buraxılıbdı. Əsgərin atasının sözlərinə görə işi aparan müstəntiq açıq-aşkar ölən əsgərin ailəsinə deyib ki, o özü bilərəkdən Xaqaniyə 17 il iş kəstirib. Bu İlham Babayev, kimdir ki bu İlham Babayev gedib ölü yerlərinə deyir ki, mən uşağa elə iş kəsmişəm ki, o uşaq ölümdən də betər olub. Elə heyrə də kəsib. Hər yaşına... Deyirlər, gedirik Bakıya, deyirlər ki, hakimlər müstəqildir. Hakimlər müstəqildirsə, bu hakimlərə yuxarıdan niyə imkan vermirlər ki, hakimlər öz işlərini apara? Nənəsi İfrat Muradova deyir ki, o hərbi prokuror Xanlar Vəliyevlə görüşüb. Prokuror da ona söz verib ki, nə qədər iş kəsilsə, onu yarıya indirəcək. Mənim 86 yaşım var. Getdim Bakıya da çıxdım. Məni qoymadılar Mehribanın qəbuluna girəm, Prinzetin qəbuluna girəm. Xanlar Vəliyev dedi ki, ana, sana vəd eləyirəm ki, sənin 10 il iş verilsə balana yendirəcəm 5 ilə. 5 il verilsə 2 il yarıma. Bəs mən qoca arvat, 86 yaşı olan arvat, getdim Prinzetin qəbuluna qoymadılar. Mehriban xanımın qəbuluna qoymadılar, məni sürütlədilər, yendirdilər onun yanına. O da mənə belə vəd elədi, yolladı. Bəs bunun iki məhkəmədə, ikisinə də qaral 17 il oxunandan sonra. Mənim balamın günahı nədir? 1 il 7 aydır mənim balam zindandadır. Mənim balam 9 gün niyə ac qalır? Kənd cəmaatı da istintaqın düzgün aparılmadığını hesab edir. Bizim indi Azərbaycan xalqınla, bizim xalqımızla prezidentimizi üz-üzə qoyma yol açırlar ki, sabahki günü bizim uşaqlarımız əsgərə gedən vaxtı qoymaq. Ona görə ki, əgər bir dövlətdə ki, bizim inamımız olmayacaq, bizim bayrağımızı qoruyan, bizim anamızı, bacımızı, özümüzü qoruyan əsgərimizə bu cəza veriləcək günahsız yerə. Əgər bunu posta qoysa, bu gələn maniyəni dəf eləməlidir də. Bunun paroluna cavab verməyib. Atəş açıqı xəbərdarlığa cavab verməyib. Üstünə cumanda bu uşaqdır da, bu nə məlidir ki? Atası olsa, əzizi olsa yenə atmalıdır. Bizə çatan bir məlumat budur, bu naq bir məlumatdır ki,
buna 17 iliş verilsin. 17 yaşında uşağa 17 iliş oxunması ədalətdir mi?